Bakıdan İstanbul'a yola düşən buta Airways avia şirkətinin təyyarələri əlverişsiz hava şəraiti ilə əlaqədar Sabiha Göksən hava limanına eniş edə bilməyib. Bu barədə avia şirkətindən bildirilib. Qeyd edilib ki, hava gəmisi kapitanları İzmir hava limanına enməyə qərar veriblər. Xatırladaq ki, əlverişsiz hava şəraiti ilə əlaqədar sözü gedən reyslər Bakıdan gecikmə ilə yola düşüb, lakin hava şəraitinin pisləşməsi ilə əlaqədar olaraq təyinat aeroportu uçuşa enməz olağının qardan təmizlənməsi səbəbindən hazırda təyyarə ərin qəbulunu məhdudlaşdırıb. İstanbul hava limanının fəaliyyəti bərp olunduqdan dərhal sonra təyyarələr İzmir-dən yola düşəcək.